Azərbaycan dünyanın ən qədim elm və mədəniyyət mərkəzlərindən olmuşdur hər zaman. Qoynunda yetişdirdiyi dahilər çox tövhələr bəxş etmişdir dünyaya. Bugün onlardan bir neçəsi haqqında söz açacağıq. Yusif Məmmədəliyev, Azərbaycanın kimyacı alimi, akademik kimya elmləri doktoru. Yusif Məmmədəliyev 31 dekabr 1905-ci ildə Azərbaycanın Ordubad şəhərində dünyaya göz açmışdır. O, Azərbaycanda neft kimyasının əsasını qoymuşdur. Onun dünya elminə bəxş etdiklərinə nəzər salaq. Molotov kokteyli, benzolun propilenlə alkilləşdirmək yolu ilə sintez üsulu, donmayan benzin, tam əleyhinə qarışıq, naftalan neftinin müalicəvi məziyyətlərinin üzə çıxarılması, strateji raketlər üçün duru yanacağın yaradılması, neft və neft qazlarının katalitik emalı. Qeyd edək ki, Yusif Məmmədəliyev 1957-ci ildə kəşflərinə görə Nobel mükafatına namizəd göstərilsə də, üzdən irad erməni həmkarları tərəfindən bu əngəllənmişdir. Kərim Kərimov dünyanın raket texnikasını bilən tək tük alimlərindəndir. 1917-ci ildə Pirşağda dünyaya gəlmişdir. Ali məktəbə sənəd verərkən savadı yoxlanılaraq birdən-birə 5-ci kursa qəbul edilmişdir. O, ballistik raketlərin radio ölçmə sahəsində, kosmik parametrlərin aparatların hazırlanmasında özünün elmi kəşfləri ilə imza atmışdır. Baykonur kosmodromu və NASA bəzi işlərində akademik general-leytenant Kərim Kərimova hələ də minnətdardır. Onun araşdırmaları nəticəsində yaradılan DON radio ölçmə sistemi sonralar kosmik sənayədə tətbiq edilməyə başlayır. Lütfizadə Azərbaycanı dünyada təmsil etmiş görkəmli alimlərdəndir. O, 1921-ci ildə Bakıda, Nuxanda dünyaya göz açmışdır. Görkəmli alim Berkeley Universitetinin ömürlük professoru seçilmiş yeganə şəxsdir. Onun qeyri-səlis məntiq nəzəriyyəsi, süni intellekt nəzəriyyəsi, təsiratlar nəzəriyyəsi, sistemlər nəzəriyyəsi, sözlə işləyən kompüterlər nəzəriyyəsi, optimal süzgəclər və soft computing nəzəriyyələri dünya elminə bir sıra tövhələr bəxş etmişdir. Qeyd edək ki, onun qeyri-səlis məntiq və süni intellekt nəzəriyyəsi əsasında indiki dünyada bütün ağıllı smartfonlar və məntiqlə çalışan digər modern maşınlar və avadanlıqların hazırlanmasında geniş istifadə olunur. Təbii ki, Azərbaycan alimlərinin dünyaya bəxş etdiklərini bununla kifayətləndirmək olmaz. Vaxt məhdudiyyətini nəzərə alıb, bugün sadəcə onların bir neçəsi haqqında söz aça bildik.